Qonaq olaraq Allah verdi yolçu evi dəvət edirik. Allah verdi yolçu ev. Yaxınlaşsın mənim, amma çox az vaxt qalıb. Şovumuzun sonunda Cahan Motors'un bizə təqdim etdiyi Opel Insignia avtomobili haqqında danışanda Mirvan Xanlarova və Allahverdi Yolçuyev o iştirakçılardandır ki, şəxsi avtomobilləri yoxdur. Maral təsadüfdür. Və Cahan Holding bizə bu avtomobili təqdim etdikdə mən əlbəttə fikirləşirdim ki, bu Opel avtomobili illərdən bəri tanıdığım bir avtomobil, amma Opel'i görəndə vuruldum. Opel doğrudan da çox müasir bir avtomobildir. Alman texnologiyasıyla təchiz olunmuş. Alman avtomobili necə ola bilər? Opel super avtomobildir. Sizə də məsləhət görürəm. Bu iştirakçılardan biri də elə idealın kampaniyasında da elə bir imkan var. Orada da o festivalda iştirak edənlər bu böyük bir hədiyyəni qazana bilərlər. Dostlar, amma mən səs vermənin gedişatını indi nümayiş etdirməyəcəm. Məncə ehtiyac yoxdur. Sadəcə bizim sosial şəbəkələr profillərində siz ona baxa bilərsiniz. Ətrafı məlumat orada da olacaq. Kim kimə qarşı səs verdi? İndi aydın aşkardır. Burada açıqdır mübarizə. Heç kim artıq gizlətmir kim kimə qarşı səs verdi. Mən sadəcə xatırladım ki, şovumuzu tərk edən insan bizim qaydalarımıza görə ona qarşı səs verənlərin şəkillərini əldə edir. Bilmirəm. Amma bu artıq sil deyil deyə mən açıq, yəni deyim, mən heç nə deməyəcəm. Hörmətli Allahverdi Yolçuyev, yaxınlaşın mənim yanıma. Mən sizin, stop, səs verməyən gedişatına stop və bugün bir xəbəri də çatdırmaq istərdim, böyük məmniyyətlə. Bugün mən Emiland Modalar evinə öz təşəkkürümü və minnətdarlığımı bildirərək Emiland Modalar evinin çox yaxın dostu Vüqar Babayev, ürəkdən təbrik edirəm, ad gününü bizimlə birlikdə keçirir. Minnətdarıq Vüqar dostumuza, ürəkdən təbrik edirəm. Hikmət Hüseynov komandası adından, öz adımdan minnətdarıq. Emiləndə sonsuz təşəkkürlər, həmişə olduğu kimi. Ən gözəl libaslar, ən gözəl kostümları Bakıdan düz Moskvaya qədər məhz Emiləndə təqdim edir. Əziz dostlar, minnətdarımızı bildiririk. Emiləndə modları. Beləliklə, nəticələr hazırdır, nəticələr toplandı və gün ərzində Allahverdi Yolçuyevin ünvanına gələn səslər də toplanır, əlavə olunur və biz sizinlə birlikdə çox həyəcanlı bir saniyəli yaşayırıq. Diqqət, hamının diqqəti bizdə. Beləliklə, hazır, diqqət ekranlara. %42.161% səs verən tamaşaçı qalsın deyir. Geçsin deyənlərin səs faizi 57.39%. Bu mübarizədə Mehriban Xanlarova qalib gəldi. Allah fədi mənim. Mən bilmirəm nə baş verdi. Ya tamaşaçılar sizi doğrudan da bu müddət ərzində ananızın ətrafında olmağı məsləhət gördülər. Ya hədəf, açıqladığınız hədəf və ya digər mübarizə bilmirəm açmadı. Amma Allah verdiyi yolu şey o şəxslərdən idi ki, mən həqiqətən bəlkə ilk dəfə açıqlayacağım bu istəyimi. Mən çox istərdim ki, finala qalsın. Mən çox istərdim ki, müəyyən dərəcədə həyatda müəyyən bir ədalətsizliklə üzləşən bir şəxs bir dəfə həyatının ədalətli dəqiqələrini yaşasın. Mən çox istərdim ki, bu avtomobilsin olsun. Allah deyim, mən bunu gizlətmirəm. Açıq deyirəm sizə. Və bəlkə də bir təsəlli olaraq mən və Medex Hospitalına bərabər mən söz verdiyim kimi anamızın səhətini tam olaraq öz öhdəmə götürürəm. MGP komandası olaraq, Medex Hospital olaraq biz bunu üzərimizə götürürük. Mən bilirəm, bütün xalqımız bu işdə sizin tərəfiniz. Allahımıza dualarımız sizin ananızla bərabərdir. Bəlkə doğrudan da belə bir məsləhət oldu. Bəlkə bu dəqiqə ananızın yanında olmalısınız, bilmirəm. Amma
sizin de bir fikrinize erime isterdim. Evvela teşekkürümü bildiririm. Mene ses veren tamaşaçılara teşekkürümü bildiririm size. Ve kalan oyunculara da uğurlar dilerim. Allah verir müəllim. Bilmem süre bilirsiniz haftama biliyorsa yok. İdare edebilirsin. Süre bilmiyorum. Belki de ona göre, belki bilmiyorum neye göre ama bu kelime sizin ünvanınıza söylememe çok acı ve çok çok çetindi ama maşın elden gitti. Sağ olun. Vidalaşabilirsiniz dostlarınızla. Her bir iştirakçı ile sağ olasın. Mehriban Xanlarova ile de sağ olasın. Anar Ağakişiyev de Allah video şey şovumuzu terk edir. Sabah sabah saat 10'da geçirmeyin ekran karşısında. Ben saat 9'dan öfere çıkmaya hazıram. Bilmiyorum. Sabah neler baş vereceksa yalnız aynı tamaşaçılar bunu görecek. Maşın Azerbaycan'ın bu dakika bütün televizyon reytinglerini darmalıydı. Ona göre ki en çetin hadiseler, en mürekkep hadiseler burada baş verir. Allah verdi yol şeyimi yola salırız dostlar. Allah verdi olsun su stüdyonu terk edir. Biz de sabah sizinle birlikte Embro Production teklimatında maşının daha bir nalını saat 10'da bakmaya hazırız.